Bugün saat 13:00-da Azərbaycan hava hücumundan müdafiə bölmələri həmçinin Horadiz istiqamətində uçuşlar keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus taktiki pilotsuz uçuş aparatını da məhv edib. Bu barədə də Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat verib. Ermənistan silahlı qüvvələri humanitar atəşkəsi kobudcasına pozaraq Azərbaycan əhalisinin sıx yaşadığı yaşayış məntəqələrini ağır artilleriya qurğularından atəşə tutmağa davam edir. Düşmənin növbəti atəşi nəticəsində təhsil ocağı və qəbristanlıqlarımız zərər görüb. Dünən gecə saatlarında ermənilərin növbəti dəfə atdığı top mərmisi Tərtər şəhər ərazisində yerləşən tam orta məktəbin qarşısına düşüb. Məktəbin ondan çox sinif otağına ziyan dəyib. Bundan başqa Ağdam və Tərtər rayonlarının cəbhəyanın yaşayış məntəqələrinin intensiv atəşə tutulması nəticəsində Ağdamın Mahrızlı kənd sakini 39 yaşlı Ramil Həsənov qəlpə yarasından Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Atılan mərmilərdən biri də Qaradağlı kənd sakini Mehman Ağaməmmədova məxsus evin həyətinə düşüb. Tərtər rayonu Qaracı kənd sakini İlham Hüseynovun evinə düşən mərmi isə dağıntılara səbəb olub. Bugün isə cəbhə xəttinə yaxın məsafədə yerləşən yaşayış məntəqələrində vətəndaşlara məxsus evlər, mülki infrastruktur obyektləri ilə yanaşı qəbristanlıqlar da ermənilərin artilleriya atəşlərinə məruz qalıb. Ermənistan silahlı qüvvələrinin ağır artilleriyadan atdığı top və raket mərmiləri Ağdamın Əhmədağalı, Çıraqlı, Xındırıstan, Paşabəyli, Tərtərin Qapanlı, Qaraqacı kənd məzarlıqlarını dağıdıb. Kənd məzarlıqlarına düşən mərmilər onlarla qəbir daşını sındırıb. Qəbirlər bir deyə burada qəbirlər dağılıb, xeyli ziyanlıqlar deyib, aşağı hissədə çoxdur. Atıf da bu erməni vandalları o dinc əhaliyə, bu qəbirsanlığa, hünər meydanında öz hünərlərini göstərə bilmirlər. Gəlmişik ziyarətə, baxırıq ki, qəbirdə qəbirsanlıq qalmayıb. Qəbir daşların qırıflar, bütün toplarla, qıratlarla, mərmilərlə hamısını atəşə tutublar. Zərzavar eliblər qəbirsanlığı, erməni faşistləri. Müdafiə Nazirliyinin də məlumatında qeyd olunduğu kimi, Ermənistan silahlı qüvvələri humanitar atəşkəs rejimini kobud şəkildə pozmağa davam edir. İlahə Məmmədova, Habil Aslanoğlu, ARB Xəbər.